Milli Məclisin bir neçə deputatı koronavirusa yoluxub. Bu barədə Milli Məclisin iclasında spiker Sahibə Qafarova məlumat verib. O, millət vəkillərindən qaydalara əməl etməyi tələb edib. Hörmətli həmkarlar, bildiyiniz kimi son dövrdə yeni növ koronavirus pandemiyası ilə bağlı ölkə ərazisində vəziyyət gərginləşib və virusun yayılması sürətlə yüksəlmiş və yoluxan insanların sayı da artmışdır. Və Milli Məclisdə bilirsiniz ki, bizim bir sıra hörmətli həmkarlarımız da xəstədirlər və mən bütün xəstələrimizə şəfa diləyirəm və sizdən də xahiş edirəm ki, özünüzü qoruyun. Çünki qarşıda bizim çox önəmli işlər bizi gözləyir. Və bilirsiniz ki, bu sessiyada biz dövlət büdcəsini və büdcə zərfinə daxil olan digər sənədləri müzakirə və qəbul etməliyik və ona görə də yenə də mən sizdən xahiş edirəm və tələb edirəm. Xəstəlikdən qorunmaq üçün verilən bütün tövsiyə və göstərişləri yerinə yetirin. O cümlədən sanitariya gigiyen qaydalarına ciddi əməl eləyin. Və mən Milli Məclisin fəaliyyətini işıqlandıran bizim hörmətli media təmsilçilərindən də xahiş edirəm ki, xəstəliyin yayılmasına, qarşısını almağa, infeksiyadan qorunmağa kömək edən qaydalara ciddi riayət edəsiniz. Və düşünürəm ki, mənlə razılaşarsınız ki, koronavirusa qarşı mübarizə ümumxalq işidir və biz hamımız bu mübarizədə fəal iştirak etməliyik. Milli Məclisin bugün keçirilən iclasında bir sıra qanun layihələri ikinci oxunuşda qəbul edilib.